Konartroz, artrozun bir növüdür. Diz oynaqlarının zədələnməsilə olan artroza konartroz deyilir. Konartrozun yaranma səbəbi, yəni diz oynaqlarında qığırdağın yeyilib dağılması müxtəlif səbəblərdən baş verə bilər. Bu səbəblər ağır çəkinin olması, ağır yük qaldırma, müxtəlif məişət və idman travmaları, endokrin pozğunluqlar və s. Konartrozun əsas əlamətləri mexaniki tipli ağrılar, oynaqlarda şişkinlik, əzələ tonusu, oynaqların funksiyasının pozulması və oynaqlarda deformasiyanın baş verməsidir. Konartrozun müalicəsi beynəlxalq protokollara əsasən xəstəliyin mərhələsindən və ağırlıq dərəcəsindən asılı olaraq kompleks şəkildə aparılır. Konartrozun müalicəsi vaxtında və düzgün aparılarsa, bu qrup xəstələr öz oynaq funksiyasını uzun müddət qoruyub saxlayır və əmə fəaliyyətini davam elətdirə bilir. Əks halda düzgün və vaxtında aparılmayan müalicə xəstəliyin ağırlaşmasına səbəb olur ki, bu da cərrahi ortopedik, yəni endoprotezləşmə əməliyyatına gətirib çıxara bilir.